Tapşırığımla yeni yol xəritəsini hazırladım. Bir-bir bütün yataqxanalarda, bütün pansionatlarda həm Nazirliyin, həm Heydər Əliyev fondunun əməkdaşları, həm regionların inkişafı fondunun əməkdaşları gəzəcəklər, araşdıracaqlar, insanlarla görüşəcəklər, bütün problemləri öyrənəcək. Lazımdırsa özüm də bütün pansionatda özümlə işləyəcəm. Studentin ehtiyacı da ən vacib məsələ məcburi köçkünlərin və qaçqınların yaşayış şəraitini yaxşılaşdırmaq. Çox sağ olun, minnətdaram. Nə qədər çox böyük işlər gördünüz. Şükür Allah. Artıq insan hem də təmin olunacaq. Bu son illərdə mən baxdım, müsbət dinamik. Yəni 17-ci, 18-ci ildə 6123 mənzil təhvil edir. Bu il təkcə bir il ərzində 6000 mənzil təhvil edir. Allah verir. İşsiz olunmaz. Azərbaycan xalqına çox kömək eləmişsiniz. Mehriban xanım, sağ olun, var olun. Prezidentimiz sağ olun.